Şaliye vazirinin bir haqqı olunan qəti olaraq 5 il müddətinə azadlıqda məhrum etmə cəzası təyin edilsin. Şaliyev Azər, Mirhadoğlu'nun barəsində seçilmiş həbs qətimkan tədbiri hökm qanuni qüvvəyə minələrək dəyişdirilmiş. Şaliyev Azər, Mirhadoğlu'na təyin edilmiş olubda məhrum etmə növbəli cəzanı ciddi rejimi çalışıqma məhsəsində çəksin qanuni qüvvəyə. Bunu da məhkəmə edilsin, bağlı olun. Oturmaz olsun. Buyurun. Burada əvvəli 15 maydan hazırlıq iclasını bir anda çəkdik. 15 maydan. Aydın olunur. Allah sağ olsun. 16.